Qonağım Azərbaycanın keçmiş baş naziri Pənah Hüseyindir. Bugünkü mövzumuz Azadlıqdan Tiranlığa kitabı ilə bağlıdır Turqut Ərin. Turqut Ər dövrünü siz yaxşı bilirsiniz. Azərbaycandakı Türkiyə səfirliyinin mətbuat müşaviri olubdur. Yəqin ki, görüşləriniz də olubdur. Bu kitab niyə Azərbaycanda belə tənqidlə qarşılandı? Ümumiyyətlə, avtoritar rejimlər tənqidə, xüsusən həqiqət olanda dözümsüz olur. Bu ən zəif cəhətidir avtoritarizmin. Ona görə də məncə burada bir təəccüblü şey yoxdur. Yəni, niyə belə daha çox tənqidə məruz qaldı? Çünki daha çox qısqanclıqla yanaşırlar bu kitaba. Burada iki, yəni mənim fikrimcə, dövrə ayırmaq lazımdır. Bu həm bu Wikileaks-ə çıxan yazılara qədər ki olan reaksiya, həm də bundan sonraki reaksiya. Məncə son dövrdə Türkiyəyə və Türk hökumətinə qarşı Azərbaycan rəhbərliyinin məlum sənədlərdəki mövqeləri meydana çıxandan sonra bir qədər bunu kompensasiya eləmək istəyirlər və məncə qəsdən hətta bu ajiotajın bir hissəsi də bunu örtbastır eləmək və bu münasibətlərin körlanması məsələsində özlərinə, yəni bir tərəfdən bir istinad əldə eləmək, digər tərəfdən özlərinə bəraət vermək üçün münasibətlərin körlanacağı halda isə bunun təşəbbüskarının və günahının da Türkiyə tərəfinin üzərinə atılması üçün edilən cəhətdir. Əlbəttə ki, özü özlüyündə yəni aydın idi ki, buna mənfi bir reaksiya veriləcəkdir. Amma məncə dediyim cəhətləri o mərhələni ayırmaq lazımdır. Siz həmin dövrlərin canlı şahidlərisiniz, daha doğrusu yəni baş nazir olubsunuz həmin dövrdə. Bu kitabda olan faktlar nə dərəcədə realdır dövrlə? Mən sizə bir məsələni deyim, açıqcası mən bu kitabla o dərc olunanı əvvəldən tanışam. Onun elektron variantı vardı məndə. Turqut Ərlə də hələ kitab dərc olunmamış. Bu kitab hələ ortada yox idi. Mənim söhbətim olmuşdu, mən Ankara'da idim. Bu ilin əvvəlində iki dəfə görüşdük. Onun təşəbbüsü ilə və bu dərc olunan, hələ dərc olunmayan, amma hazırlanan kitab barədə müəyyən söhbətlər olmuşdu. Sonra onun elektron variantı da mənə çatdırılmışdı. Demək, burada bir çox məsələləri ayırmaq lazımdır, yuxarıda dediyim kimi, kitab barədə də. Öz üzlində maraqlı əlbəttə ki, kitabdır. Oradakı faktların və mülahisələrin hansı dərəcədə obyektiv olub-olmamasından asılı olmayaraq. Məncə burada amma ən mühüm cəhət bu kitabın Azərbaycanda çalışmış bir türk diplomat tərəfindən yazılması və Türkiyədə dərc olunması məsələsidir. Bu çox mühüm cəhət budur. Niyə? Çünki bir çox məsələlər Azərbaycan oxucusu üçün yeni deyil. Müəllif özü də orada qeyd edir ki, bir çox məsələlər Azərbaycan mətbuatında dərc olunmuş, yəni Müsavat qəzetində, Azadlıqda, digər qəzetlərdə dərc olunmuş mənbələrdən istinad olunubdur və bu daha çox Türkiyə oxucusu üçün məncə nəzərdə tutulubdur. Demək, digər tərəfdən, şəxsən mənim üçün əlbəttə ən maraqlı olan hissələr konkret Turqut bəyin özünün bilavasitə iştirakçısı olduğu hadisələrdir. 93-94-cü il hadisələr və 95-ci il bu Amon hadisəsi ilə bağlı dövrdür. Mən Turqut bəyə də özünə də dedim ki, biz əlbəttə burada mümkün olsaydı rəsmi sənədləri, mənbələri görmək istərdik, nə qədər olar mümkündür. Amma məlumdur ki, xüsusən Türkiyə səfirliyinin mənbələri hələ açıqlanmayıbdır. Hesab edirəm, nə vaxtsa biz herhalde o hadisələr haqqında daha doğru düzgün məlumat əldə edəcəyik. Amma canlı bir şahid kimi, əlbəttə ki, Turqut bəyin özünün də dedikləri maraqlıdır. Bir sıra mülahisələr əlbəttə ki, subyektiv xarakter daşıyır. Mən onun özünə də demişdim. Xüsusən bu Heydər Əliyevin Azərbaycana gətirilməsinin
onun Naxçıvana rəhbər seçilməsinin Türkiyə xüsusi xidmət orqanlarının əməliyyat olması haqqındakı versiyanı mən açıq inandırıcı hesab eləmirəm. Amma orada faktlara istinad edir ki, məsələn, Müdafiə Nazirliyində yəni orada hansısa generallara mühafizə xidmətinin rəhbərliyi edən, onu təlimləri hazırlayan Türkiyə tərəfi, yəni bundan imtina eləyibdi onun müdafiəsindən. Yəni o hadisələr var idi, mənim kifayət qədər məlumatım da var. Həqiqət əlavə məlumatlarım da var. Mən o versiyanı inandırıcı hesab eləmirəm ki, Heydər Əliyevin Naxçıvana gətirilməsi və sonra da Azərbaycan hakimiyyətinə rəhbər seçilməsi bu Türkiyə xüsusi xidmət orqanlarının əməliyyatı olmuşdur. Bu qətiyyən belə deyildir. Bu mənim üçün hətta sözün doğrusu müzakirə mövzusu da deyildir. Amma demək, bu da bir versiyadır. Zaman zaman xüsusi xidmət orqanları öz fəaliyyətlərini qabartmaq və şişirtmək üçün müəyyən biflər yaradırlar. Ola bilsin Turqut bəy özü inanıb o deyilənlərə. Çünki özü bilavasitə bunun iştirakçısı deyil. Amma digər başqa məsələlər əlbəttə ki, xüsusən 93-94-95-ci ilin əvvəlindəki hadisələr çox maraqlıdır və mən deyə bilərəm ki, əlbəttə sıravi iştirakçısı və seyircisi də deyil Turqut bəy bu hadisələrin. Amma baxımdan hadisələr bir-birini izləyir və kitabda da hadisələr, mən də o şahid olmuşam, jurnalist kimi iştirak eləmişəm həmin devirlərdə və Turqut bəyin kitabında olanlar sanki bir-birini yəni izləyən hadisələrdir. Davamlı, tarixlər düz, saatlar düz. Görünür ki, bu Türkiyə səfirliyinin hesabatlarına əsaslanan bir kitabdır. Yəni mən 93-95-ci il hadisələrini ən maraqlı hissələr hesab elədim, yuxarıda dedim. Sizlə razıyam, ən maraqlı hissələr olardı. Yəni Türkiyə səfirliyinin hesabatları da açıla bilərmi? Ümumiyyətlə, Türkiyə Xarici İşlər Nazirliyi Osmanlı ənənələrini davam elətdirən məncə Türkiyənin əsas dövlət qurumudur. Ənənələr orada daha güclüdür. Vaxtından əvvəl mən belə bir sənədlərin açıqlanmasını güman eləmirəm. Amma əgər Azərbaycan hökumətinin də Türkiyəyə qarşı gərginliyi artırmasının bir həddi var. Gərginlik həddindən artıq artsa çox xoşu gəlməz sənədlər də meydana çıxa bilər. O cümlədən yalnız 93-95-ci il hadisələri yox, məsələn 2000-ci illər, o cümlədən 2003-cü il hadisələrinə aid. Belə başa düşmək olarmı ki, Turqut Ərin kitabın indi çap olunması Azərbaycana qarşı bir siyasi təzyiq metodudur? Ya mən güman eləmirəm. Bilirsiniz ki, Turqut bəy, əvvəla mən yeri gəlmişkən hədiyanlar söylənir Turqut Ər haqqında. İndi onun yazdığı ilə, mülahisələri ilə, mövqeyi ilə tanış olub, razı olub olmaq olar. Amma Turqut Ər bir mənalı şəkildə Azərbaycanı sevən adamdır, Azərbaycan-Türk münasibətlərinin qədrini bilən adamdır, vicdanlı bir adamdır. O baxımdan bu deyilənlər ki var, bunlar ayrı-ayrı yaltaqların və yaxud məddaqların sözləridir, ideoloji xarakterdədir, təxribat xarakterlidir. Hərçənd ki, mən demirəm ki, hər şey düz yazılır burada və bütün mülahisələr doğrudur. Amma bir məsələni deyim sizə ki, Turqut bəy həm də çox istəyirdi bu kitab tez ələsi gəlsin. Bilirsiniz ki, o ağır xəstəlikdən müalicə olunubdur və öz ömrünün mənasını belə bir kitabın dərc olunmasında hər halda gördüyünü də bildirirdi. O baxımdan bunun hansısa bir Azərbaycan-Türk münasibətlərinin demək, pozulması üçün ortaya atılan bir addım olması və bu zamanlamanın da güya bununla bağlı olması doğru deyil. Sizin dövrünüzlə bağlı baş nazir idiniz və hadisələrin lap belə mərkəzində idiniz. Orada yazılanlar nə dərəcədə doğrudur, nə dərəcədə subyektivdir? Bizim dövr haqqında bilirsiniz ki, əsasən şahid, bir şahidin gördükləri yox, mülahizələr və ayrı-ayrı mətbuat demək, səhifələrindən götürülmüş yazılardır və əlbəttə ki, bizə olan münasibət indiki iqtidarı olan və onun simalarının olan münasibətlə bir deyil, hər halda Turqut Ər Əbülfəz Elçibəy və onun komandasının siyasətinə rəğbətini də gizlətmir. Amma əlbəttə ki, razı olmadığımız məqamlar da var, dəqiq olmayan məqamlar da var. Nədir dəqiq olmayan? Məsələn, deyək ki, orada mən konkret olaraq deyə bilərəm ki, bizim mənim və İsa Qəmbərin Heydər Əliyevin Azərbaycana gəlib onun planlarına inandığımız barədə söylənilən mülahisələr. Bunlar mülahisədir, fakt deyil. Məsələ əlbəttə ki, bir qədər daha mürəkkəbdir. Söhbət nəyəsə inanıb inanmamaqdan getmirdi. Söhbət hadisələrin müəyyən məsrəyə yönətmək səylərindən və cəhdlərindən gedirdi. Bu cür məsələlər vardır və hər halda istifa verdiniz də, inanmasaydınız istifa verməzdiniz axı. Bir daha təkrar edirəm, bu cür məsələlər inanmaq və inanmamaq kimi yalnız
yozulması doğru deyil. Yəni, hadisləri yönləndirmək, hadisləri dəyişmək, nəyə sənayılmaq səyləri və cəhdləri vardır. Mən bu arada geniş yazmışam əvvəllər. Ona görə də oxucular üçün maraqlı olsa mənim müsahibələrimə, yazılarıma baxa bilər. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağımız Azərbaycanın keçmiş baş naziri Pənah Hüseynidir. Sağ olun.